Azərbaycan Müdafiə Nazirinin sabiq müavini, ehtiyatda olan general-leytinant Çingiz Məmmədov dünyasını dəyişib. Bu barədə hərbi jurnalist Rəşad Süleymanov Facebook hesabında məlumat verib. Qeyd edək ki, Çingiz Məmmədov sabiq müdafiə naziri Səfər Əbiyevin dövründə uzun müddət müdafiə nazirinin müavini vəzifəsində çalışıb. O, 2015-ci ildə ölkə başçısının sərəncamı ilə vəzifəsindən uzaqlaşdırılaraq silahlı qüvvələrdən ehtiyata göndərilib. Allah rəhmət eləsin.